fenalaşmaya kadar. Qarabağda can. Qarabağda can biz. Qarabağa qələbə. Qələbə uğurlar. Uğurlar Qarabağa. 2-0, 2-0, 2-0. Fenalaşmada udacaq. 1-0 olacaq. Çox sağ olun. Uğurlar Qarabağa. Uğurlar. Oyundan gözləntiniz nədir? İnşallah 2-0 hesabı ilə qələbə gəlir. 1-0 oyun uzana. Amma 2-0 məncə. Və siz? 2-1. Bu kasa herhalde. Ya sen de var ya. Ne?